Mən səni unuda bilmirəm axı. Unutsam nələrin unudam gərək. Göylərə baxmış qaylı gecədə. Unutsam göylərin unudam gərək. Dənizi unudun ya dalğaları. Xatirən yadımdan çıxaydı barı. Payızda xəzanı, qışda səqqarı. Baharda gülləri unudam gərək. De necə unudum mən səni? Necə? Sevgi durma deyil payızda gözə. Yuxuma gəlirsən mənim hər gecə. Ayları, illəri unudam gərək. Sənin xəyalındır əsrətlə baxan, adındır hər saat qarşıma çıxan, qarışıb şəklinə gözümdən axan, yağışı, selləri unudam gərək. Sinəmdə peşman ürəyim qaldı, uçdum, əllərimdə lələyim qaldı. Nələri itirib, bax nəyim qaldı.